Prezident İlham Əliyev Avropa Şurası Parlament Assambleyasının iclasında çıxış edib. Prezident bildirib ki, işğal etdiyi Azərbaycan torpaqlarını tərk etmək istəməyən Ermənistan Dağlıq Qarabağda mövcud status quo-nun saxlanılmasına çalışır. Dağlıq Qarabağ Azərbaycanın tarixi torpağıdır. Bütün dünya Dağlıq Qarabağın Azərbaycana aid olduğunu qəbul edir. Ermənistan isə bununla razılaşmaq istəmir. İşğal nəticəsində tarixi abidələr, qəbristanlıqlar, məscidlər dağılıb. 20 il keçib, lakin münaqişə öz həllini tapmır. Ermənistan Qarabağı tərk etmək istəmir, Dağlıq Qarabağ münaqişəsi tezliklə həllini tapmalıdır. Statın sonu. Dağlıq Qarabağ münaqişəsinə beynəlxalq təşkilatlar nə qədər çox fikir versələr, problemin həllinə daha tez nail olmaqlar. Çünki Ermənistan hər şeyi dəyişməz olaraq saxlamaq istəyir. Ermənistan istəyir ki, beynəlxalq ictimaiyyət bu münaqişəni unutsun. Ona görə də onlar fikirləşirlər ki, Minsk qrupu onlar üçün ən yaxşı formatdır. Biz başa düşürük ki, münaqişənin həlli üçün Minsk qrupundan başqa alternativ yoxdur. Amma onlar heç bir nəticə vermirlər. İndiyə dək münaqişənin həlli yollarının gedişatına baxsaq, çox aktivlik yoxdur.